Apşerona geri. Havanız değişti. Kombiden kondisyonere. Bütün iklim avadanlıklarına endirim. Apşeron'da her mevsim güzeldi. Apşeron Ticaret Merkezi. Evin için her şey. Ünvan Dökvatan Dairesi'nin yanı. Perşembe pazar Gaziantep'te. Efirin kaydır komedi kana. Gülmeli mezeli sahneleriyle. Size gülüş verir komedi kana. Yepyeni sahneler. Edirin her şeyin en güzelini. Sizlere gülüşüp bahşederiz biz. Sizin karşınızda komedi kana. Edirne gayrı komedi kana. Verilişimizin baş sponsoru Apşeron Ticaret Merkezi'dir. Apşeron Ticaret Merkezi alışverişe yeni bir nəfəs gətirir. Elektronikadan mebelə, çılçıraqlardan tekstilə, kosmetikadan yuyucu vasitələrə qədər istənilən məhsulu Apşeron Ticaret Mərkəzindən alın. Xərcinizi dəfələrlə azaldın. Apşeron Ticaret Mərkəzi. Eviniz üçün hər şey. Xüsusi sponsorumuz xoşbəxt anaların seçimi olan dünya brendi Predo'dur. Körpəniz üçün uşaq bezi seçərkən nələrə diqqət etməlisiniz? Yanlardakı elastik bantlar uşağın hərəkətinə mane olmasın. Nəmi daha yaxşı obdursun. Körpənizin dərisini tərdən və bişməcədən qorusun. Predo Baby həyatınızı daha rahat və xoşbəxt etmək üçün uşağınızın qayğısına qalır. Ay ana, bax, gəlinin cehizləri hamısı gəldi. Hamısı da QX-dən. Sağ olsun mənim gəlinim, sağ olsun. Həmişə bu ofsayt mağazalarında görürdüm. Bu QX-in əşyalarını. Ürəyim gedirdi. Sağ olsun gəlinim. Sağ ol, ana. Sağ olsun. Sağ olsun QX-in məhşət texnikaları. Yoxsa anam mənim üçün xaram qızını alacaq idi. Qırım anam ara getdi. Ana! Xüsusi sponsorumuz Bizondur. Bizon Pink seriyası xanımlar üçün xüsusi olaraq hazırlanmış içkidir. Bizon Pink sadəcə bir içki deyil, qadınlara özlərini əzizləmək və daxili gözəlliklərini qeyd etmək imkanı verir. Sponsorumuz permanent boyalardır. İçəri və çöl səthlərdə istifadə edəcəyiniz antibakterial, kimyəvi qatqıdan istifadə olunmayan, hər cür hava şəraitində davamlı olan boya axtarırsınızsa, permanent boyaları sizin üçündür. Mənzilin dekorativ interyer və eksteryer dizaynı üçün isə İtaliya istehsalı olan Antica Signoria dekorativ boyaları müxtəlif və dözümlü çeşidləri ilə sizin xidmətinizdədir. Qızıl Al Dubai Uç Loteriyası Şərq Bazarında fəaliyyət göstərən zərgərlik dükkanlarında 15 fevral və 20 mart tarixində hər bir 500 AZN və artıq dəyərindəki ziyinət əşyasını alan hər kəs loteriya biletinə sahib olacaq. Qalibin adı və loteriya nəticəsi canlı yayın vasitəsilə Şərq Bazarının Instagram səhifəsində paylaşılacaq. Uber və Yango'nun rəsmi partneri Sandrite Parkı sizi iş birliyinə dəvət edir. Avtomobillər reklamla təmin olunacaq, GPS quraşdırılacaq, avtoparkınıza xüsusi dispetçerlər xidmət göstərəcək, sürücülərinin balansında olan məbləğləri müqaviləyə əsasən 7-24 bir kliklə əldə edə bilərlər, lisenziya və avtomobil buraxılış kartlarının əldə olunmasına dəstək veriləcək. Bundan əlavə şəxsi avtomobilləri ilə fəaliyyət göstərən sürücülərlə də iş birliyinə hazırıq. Sponsorumuz Darenka. Təmiz havada, gözəl təbiət qoynunda ərsəyə gələn süt, keyfiyyətli un və kəd yumurtasının qarışımından mükəmməl dad yarandı. Bu ləzzət süfrələrin və gündəlik həyatımızın ləzzət təamına çevrildi. Uşaqdan böyüyə hamının tamından doymadığı, damaqda dad qoyan Darenka. Unuda bilməyəcəyiniz dad. Çox sağ ol. Çox sağ ol. Çox sağ ol. Axşamınız xeyir olsun. Komediya xanımın bir-birindən sevimli tamaşaçıları saatlar 22:00 göstərsə, bu o demək ki, komediya xana başladı. Və axşamınız xeyir olsun. Təbii ki, bizi canlı-canlı izləməyə gələn xanımlar və cənablar. Özünüzə bir alqışlayaq. Siz də xoş gəlmişsiniz. Və mənim başımın tacı, bizim başımızın tacları buradadır. Vətənimiz tam olsun deyə canından keçmiş bizim igid oğlanlarımızın, şəhidlərimizin bizə əmanət etdiyi anaları buradadır. İşq olsun, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Şərəf vermişsiniz. Biz Kamizəxana ailəsi olaraq valla hər zaman belə deyək də az da olsa o qüruru yaşayırıq ki, sizin az da olsa belə deyək, keyfinizi açar bilirsə, dünyanın ən xoşbəxt insanı bizik. Hər dəfə gəlin, hər dəfə bizə şərəf verin, xahiş edirəm. Allah sizə varlıq. Və çox vaxtınızı aparmaq istəmirəm, elə bu günlərimdə dolu-dolu, yəni bol-bol güləcəyini səhnəcəyindən sizin qarşısına gəlmişik. Elə ilk səhnəcəyinizi təqdim eləmək istəyirəm. Bilirsiniz ki, biz ümumiyyətlə millət olaraq yeyib-içməyə rahatıq. Bizə yüngülvarı bəhanə lazımdır.
ki oturaq. Məsələn, dünəndən bizim işığımız sönmüşdü. İşıq sönübü. Qonşu bizə keçdi, darıxırdıq. Biz o şam işığında qonşuyla yiyib içdik. Yəni adı olsun oturaq. Bir də özəl günlərimiz var ki, məsələn, doğum günləri keçiririk özümüzə, övladımıza. Amma bəzən olur ki, övladımızın doğum günüdür, amma uşağa heç bir adəti yoxdur doğum günün. Yəni şahid olmuşsunuz da. Mən bu yaxınlarda birində oldum. Uşağın 10 yaşı idi, 10 yaşı. Artıq 10 yaşı var da bu uşağın. Yəni ata restoranda danışıb. Amma bu ad gündə uşağa aid heç nə yox idi. Siz təsəvvür edin, ata dəvət edib Elnara Abdullayevanı. Elnara Abdullayeva nəsə bu uşağa ana muğamat oxuyur. Aşıqəri gəlib uşağa Şirvan şəkəsəsi oxuyur. Bugün bu belə deyək də bu civarda da bizim sənəcimizə, bizim də gözəl bir ailəmiz var və bu ailənin bir övladı var. Adı da Arda'dır, görürsün Arda. Müasir adlı, indi mutlaq müasir adlar. Arda, Raul, belə adlar qoyuruq. Ardamızın da nə azə çox, 5 yaşı tamam olur. Amma ad günü necə olacaq, gəlin onu bir yerə izləyək. Sənəcimizə belə adlanır. Mən belə ad günü istəmirdim. Alqışlarınızla biz başlayaq. Özün nəzarət elə, suyudur, turpudur, pendiridir, qatığıdır, hamısı yer verilə. Mən niyə? Sən nəzarət eləyə, köhnə yemək verməsinlər qonaqlara. Nəzarət olma, özüm nəzarət eləmişəm. Hə, hə, hə. Əla. Uşaq ana. Hə? Uşaq... Arda! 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 Ay, bala! Arda! Aaa! Uşaqlarla nə oynayır da, nə olub? Aaa, yenə panikliyin tutdu. Hazırlayam çıxsana. Bu da kesin de başlıyor öyle. Sana milyon defa demişim, o uşağı gözden koyma. Demişim, dememişim. Bak, geçen defa zofakta, kice de gali, gözünden uzak koydun. Ahırda aydın ki, bir tane deve, görüp ortalıkta bir uşak yeğensizdi. Götürüp aparıp yanına, saklayıp. Utandın yere girdin bazı o deve lombayla senin yüzünde tüfrende. Hay, o bilirsem ne demeydi? O deməkdir ki, sən nətər anasan ki, sənin xabarın yoxdur, uşaq artadır. Bax, o deməkdir. İni sənin bugünə qaldı da, sənin belə arvad-arvad danışmağın. Yaxşı, yaxşı. Hə? Yaxşı. Uşağın ad günüsü günü mənim qanımı qaratma. Az yaxşı, qutay, qonaqlar gəlir. Ha, bu sınsatı çalan qarda qaldı, ha, bu gəlsin. Gəldirəm, gəldirəm. Gəl gəldirəm. Salam, mələkim, xoş gəlmişsin. Nəzər qədər. Sağ ol, sağ ol, balandan görəsən inşallah. Xoş gəlirsən, xoş gəlirsən. Mənə bax, qonaqlar gəldilər, gə qarşılı olar. Hədi, gəlin çıxın siz. Salam, mələküm. Ay, nətərsiniz? Nətərsiniz? Xoş gördünüz. Nətərsən, nə var da yaxın? Ay, dönmədən, hər dəfə öpəndə dönürsən, nə dönürsən? Mən də quru qavoydu, quru qavoydu. Salam, mələküm. Nətərsən, qayba? Təbrik edirik, bacı. Bacının qaşına bax, maşallah, elə bir fırsatlara qanır. Yaxşı deyir, yox, yaxşı deyir. Hə, harada qaldınız, gəlin çıxın da. Hə, biraz... Namayraq, hamısı bax elçinə görə. Nə görə, nə olub ki? Dedim geçkilikdə. Bilirsiniz də, özü maşın satandır. Maşının üstünə yazıb yürüb ki, satılır. Biz də gəlirik, elə svetoforda dayanmışdıq. Bir nəfər qardaş pəncərəni döydü ki, bu maşının qutaranı neçəyədir? Soruşdu, hə. Bu da dedi ki, 18 min. Hə. Kişi gəldi, dal qapını açdı, mənə dedi ki, düş aşağı. Saydı 18 mini, verdi elçinə, qaldıq svetoforda. Bir də taksi çağırmışıq, taksilə gəlmişik, ona görə gecikdik, bağışdır. Elə yerində jəs sattı, eləm. Hə. Nə hırıldıysan, söz deyirəm. Yaxşı deyir, bax. Gözləyərdin, peyləşərdin, səhər satardın. Nə olub, qasa qaçdı mı? Bax, ağrın qalim, diqqətli ol, nə deyirəm. Bir maşındır, bir də bacıdır. Vaxtı gəldi, ver. Çünki, bax, biri elə mənim bacım. Bacımın elçinində dədəm naz elədi, vermədi. Bacımın 45 yaşı var. Ay maşallah. Dədəm də indi bax başına döyür, döyür, döyür. O qədər döyüb ki, başının ölçüsü, razmiyyəri, hər şey dəyişib dana. Elə normaldır da onun başı ilə başda öldü. Yaxşı deyə bax. Keçin əyləşin, keçin əyləşin. Gəl, gəl. Sizin bacınızın da qisməti açılar.
Ona kismeti ara açılıb. Ona kismeti soğuktan sarmat bağlayıb. Yaxşı deyir. Açılmaz. Ben de geldim deyirəm də. O zaman bir belə bir məclis da. Bir daha hoş gəlibsiniz. Hoş gəlibsiniz. Sağ olun. Təbrik eləyirik. Böyük oğlan olun. Çox sağ olun. Sağ olun. Bugün bu pulu dağıtacağım ben. Bunu dağıtacağım ben. Geçen yiyelim. Ay. Salam əleykum. Aleykum. Ne dersen akalım, ne var ya? Ay maşallah. Bu kadar pozitif olma. Bu kadar güleriz olma akalım oğlu. Yaxşı deyir. Ya bu gelip görsen ha. Seninle görüşeceğim. Seni var, berce gün. Nedir? Berce gün. Nedir? Bu nedir? He? Ha nedir? Yupkan aşağı dart. Bu, aşağı dart da yupkan. Yupkan aşağı dart, topuğun kalıp sözde. Da, da. Topuğum görsene, topuk var burada, topuk görsenir. Kime görsene sen topuğu? Kime görsene sen topuğu? Ay ben sizi dana, ben sizi dayı. Aşağı dart. Bu, ay dartmışam, bu topuk baktı. Sana dedim dart. Bu, ay darttım, da, dartıram da dayı. Bunu kadar aşağı ineceğim, sinem kalacak bayarda. Ha ben sizi de dayı. Abi biz yavaş yavaş danışıyorum ne diyorsun? Al şimdi kanımızı kalatmıyor da diyorum. Geldim hala oğlum. Niye giden kim eşten mi? He. O mini yufkanı yandırırsan eşten mi? Topuğun kalmasın çölde. Hadi yaşlar. Ay hala oğlum tebrik edelim. Ne dersin akıl oğlum ne var diyor? Tebrik edelim. Ben de böyle sanki kuru kavoydum. Hay adamın başı güzel lan seninle öpsen de. Ne dersen? Öğüt kişi olsun. Sağ ol. Sağ hatta ol. Atası olmadıysa balası olsun. Engel var hele bir dang geldi ha yoksa. Ha. Ne dersiniz? Ne edirsiniz? Yaşı kadar lan yaşı. Ne de? Ben topuğun görsenmesin sadece. Sadece dart. Ay dartmışam da topuk görsene topuk var burada. Evet yazık ne gelişir topuğu da görsensiniz. Oy aman aman. Hayır o görsenmesin. Oy. Bir o kardeşindeki şeydi. İsrafil arvadım topuğun gördüm. Bizim nesnede hiç kim topu görsenmeyeyim. Dart, arada dart. Sen de dart diğer darttan yapma bunu verin. Ay kardeş sen ne karışsan, dartmışam da. Oy, beni kana çalacaklar bunlar. Az da diğerim bunu buradan verin ha, bak bunu ver. Ha ne aktarsan orada? Bacı senin tavanında. Ya düz dedene görsenir, dart aşağı. Ay harda ne görsene şey orada benim de görüm. Hiç de yok da sen onu yazdığın diye delirir seni. Ha yok indi dahtı düzel. Meclis sana hadi kankalası gelemiyor. Her ihtimala. Hak ol oğlum yaşlanan sen de. Her ihtimala. Yer otur. Ay hiç de... Ay ta yaşlı da bir yavru oldum dayı. Hiç de yok yer yer yaş. Ne dersen bacı? Sağ ol kardeş. Ha böyle olan olsun böyle olan olsun. Çok sağ olun. Dedesi olmadı özü kişi olsun. Çok sağ olun, çok sağ olun. Haloğlu. Başının tavanında zelzele olup bu niye çat çat içi böyle? Gördün mi topuğunu? Sen topuğunu kıracağım. Ay valla topuğum görsenir. Bak sana sen de. Oy. Bak kankala çık salın yavrum. Yok yok. Kankala çık. Arda ardadır. Hay. Arda. Azaz azaz. Arda. Arda. Şak onu. Ha har valla sağlamış. Arda. Ada! Ne var ya orada? Abi, bu... Ada! Evet, besti. Orada da uşağı. Az, az. Ona bak, ona bak. Cemaatin tortunu eşir. Ona bak. Az, yeri koyma. Yeri koyma. Arda! Arda! Koyma. Arda, cemaatin tortunu yemeği olmaz. Şaka bakmırdan ha. Şaka bakamırdan ha. Gel, gel, gel. Ay, gel, atalım bana şey. Gel, yorum kızıma. Ay, maşallah. Gel, yorum kızıma. Maşallah. Ondan bak. Devra! Devra! Tebrik ederiz bana. Sağ ol. Gel görüş. Ne tatlı adam balası. Yaş, yaş. Bana hala gel görüş. Sen gel görüş. Sağ ol. Gel görüş. Emin ya benci bakmanın var. Öyle bu o hatır harasa. Ha, böyle çor, böyle çor ha. Sağ ol. Maşallah, böyle çor var. Emisi, emisi. Gelmişken uşak hediyesini ver. Hediye. Ben görüyorum da. Sen de
Verim kabul. Niye vermiyorum? Ay yaş. Ha yok ev yok. Hadi sen de kabul etsin. Ay değeri sanki. Al bu 50'liği emin adından koydum. Sen onu koymaram. Sen onu koymaram. Sen onu koymaram diyelim. Sen onu koymaram diyelim. Ay niye koymuyorsan bu 50'liği vereyim. İki nefere gelirim. 50 mat olmaz. Ya sonunda 100 veririm. İki nefer gelirsinse ha 100'den başım bağlayam. He. Koy koy. Ha, sen lazım. Ha, koy koy. Eyleme. Ha yok yok. Ay eyleme. Tebrik ederim. Böyle güzel. Sana bir şey alarsın. Bir defa demişim. Yaz. Ay kişi. Yaz. Ay sen de çıkar hediyesini bir de sağım. He böyle et ana. Ha bak. Evvelinden uşağı çoruyorsun. Ha uşağ nedir pul nedir? Ha uşağa pul mu verirler? Ha uşağın ad günüdür. Uşağın özün uşağ hediyesi var. Öyle. Ha gelmişsen ne olur? Bak ne de pul versen. Ha indi o uşağı ne pul ödeştirsin? O ne bilir? O ne kanıyor pul nedir? O işte nasıl kanmıyor pul nedir? O ne bilir pul nedir? Uşağın uşağ hediyesi var. Ha dur o hediye geçme. Hansı hediyeni? Ha ne almıştık hediyeni? Geçme. Koydu hediye kabağında. Sağ dedim geçme. Ay götür oradan ver da. Sen... Topuğunu gizle. Gizlet ana gizlet. Ay sana verim onu verim. Mavi. Boy. Gel otur yerde. Gizlet topuğunu. Eğil biraz. Ana topuğun geldi. Emin balası. Hayır. Sen bugün sen az gündür. Sen bunlar bilmirler işte. Sağ ol yani. Sen az gündür ona göre de. Hayır. Uşağa uşak hediyesi. Eleman. Bu sövünmezdi. Eleman kal oğlum. Bu sövünmezdi. Uşak bilmezdi ki az gündür. O ne bilir pul nedir? Ne? Ona göre emin sana bir kılınç alıp kılınç. Ne? Allah bu da sana kılınç. Ama ben kamaz ağacını suya edin. Ben kılınçla çorukluyum ben. Bu kılınçı ben niye ot pişeceğim oyna. Kamaz. Kılınç da ne yapar otağından az. Ne bileyim ala, az gün mübarek olsun. Kamaz aldı ha ben de. Gemen de Şamil'le gel buraya. Şamil'le gel buraya. Arda! Bibi kurban. Ay bibi kurban. Ay. Ay kamazın ağırsan, kamazı tez kırarsan. Geçen hencele falas evinizin yukarı başının. Sana kurban oğlum. Hey oynayayım ha. Torta gir bas bu. Ya he bu. Takım görme. Takım görme. Arda, böylere cevap kaytarmak olmaz. Uşak sevinmeli. Uşağa uşak hediyesi. Ya neyle bak, böyle atam direkt gözüne ha? Ha, topuğun geldim. Sağ ol, akıl oğlu, sağ ol. Payın artık olsun, sağ ol. Kabahtan da diyelim, sen için az gün gelir de ha? Gel ha, Allah salasın bir yaş olacak. Ha, bir tane koşal yüzen alıp geleceğim. Payın artık olsun, sağ ol. O emi hemşe yensiydi. Keçer benim adı gümüş ya, Tofka. Neyle Tofka? Neyse, diyelim, geçer. Yen, içeyin, bakın. Ne dedim sen? Yemeğe ne dedim? Ben... Az bir böyle dur da ne? Ne bakışırsan böyle dur da ne? Bakın. Bak kaşay tavuğun kızartmasıdır. Helal. Tavuğun soğutmasıdır. Helal. Tavuğun sozudur. Helal. Tavuğun supudur. Birazdan da kaşay sazın içinde tavuk. Hala oğlum ben başa düşmedim. Sen istersen biz kakıldı ya orada. Bugün bu pulu dağıtacağım hala oğlum. Dağıtacağım bu pulu. Yemeği bildiği. Musk olmayacak musku. Olacak. Sakçili olacak. Müğenni de çağırır mısınız? Bir müğenni çağırıp ki indi gelecek. Az deme koysun deyim. Koysun deyim. Ha, de. Yaxşı oynayarak oynayarak. Kaşan müğenni çağırmışam. Böyle bizim meclislerde ailevi meclislerde iştirak edilir. Kadın müğennidir. Gelsin kaşan diyesin gülsün eğlensin sonra çıksın gelsin. Müğenni var. Ha bak bakalım oğlum. Bak böyle işte sonra sen ki İsrafil küsü geçti. Müğenni var mı mecliste? Ha. Müğenni varsa meğen ne çağırmış bura? Bilir misin ben zelemiydim musikiden oynamaktan? Evet ne olacak? Ben ne yapacağım buraya? Evet hal olur. Var mı müğenni? Ha. Gelecek mi? Ha. Hayır ben yokum. Ben o işte yokum. Ben gelirim. Gelirim tek otur. Sen de o topuğun olur sen otur orada tekse. Ha? Gelirim ben. Ya geç sen git de. Durup orada pirdi pürüzlet eleme git de. Yaş ne kadarım kılınca almışam koy oturum. Ama ben oynamayacağım. Ne istemi? Ayıptı. Ay bu oynamak nerede? Özümüz atmışık sakinse deyip gülür. Tamam. Şu ne kaba oynayırlar. Dayan da, dayan da. Bir kere danışsın da. Topuğun bağlıdır. Sayın dart. Bu, dartmışam. Ara dart. Bu, yamansan ha kişi, yamansan sen. Musikusuz ad günü olar. Bu, özün oynamışsın, oynamışsın. İmkan bir cemaat eğlensin de. Bu, hem hara getir, gözümden getirmeyelim benim. Sat başını düşecek gözden. Bəsi də da. Tam. Ta bəsi danışmadım, ta bəsi də. Nə qədər olar, ey?
toya gedir. Gedək mi lüləsini yer, çıxır foyaya. Armuddan yer, mandalindan yer. Mandalindan yer, armuddan yer, yıxır özü foyadakı divana. Sonra gəlir, aç topuğu qırılmaz. Al gələtdə o çıxar qədər evə. Bəs qaxıldın, atıldın, pəldə bu qədər pəldə tutmaqlar. Zəhrim var. Hə, bu yumurtada bunu. Ha, nədir? O ne? Nədir yaşlar ha? Topuğunu mu göstərməzsən ona? Yox, yenə topuq. Ay aman. Darıxma, öyə gedək. Sən o topuğunu qıracam, darıxma. Yaxşı, evdə qırarsan, yaxşı. Sən də bir yola ver, dana, yaxşı. Hadi yaxşı. Hə, canımsın, musiqi varsa mən gedirəm. Hə, de yaxşı, dana, sən də. Xan oğlu. Nə yığışdın lan bu? Qanızı qaraxma, dana. Verilişimizin baş sponsoru Abşeron Ticaret Mərkəzidir. Abşeron Ticaret Mərkəzi alış-verişə yeni bir nəfəs gətirir. Elektronikadan mebelə, çılçıraqlardan tekstilə, kosmetikadan yuyucu vasitələrə qədər istənilən məhsulu Abşeron Ticaret Mərkəzindən alın. Xərcinizi dəfələrlə azaldın. Abşeron Ticaret Mərkəzi. Eviniz üçün hər şey. Buyur bacı. Axır ki istədiyimiz boyanı aldıq. Permolitin Permomax boyaları. Məs nə görə seçimin sənin bu boy oldu? Hə. Birincisi bu boyalar Türkiyə istehsalıdır. Antibakteriyaldır. Suya davamlıdır. İçəri hava buraxır. Kimyəvi qatqısı yoxdur. Day bunu artıq nə almalıyam? Əla. Zəhmət olmasa mənə bir dənə çay ver də. Bu ustalarında bu çay istəməyə olmasa da. Amma sənə bir stəkan çay düşün. Məs bu boyaya görə. Sağ ol ay bacı. Əsəbləşmə. Ərsiz adamsan. Yer çay gətir. Xüsusi sponsorumuz fiber yapışdırıcılarıdır. Fiber ən ekstremal tikintilərdə aqlay, metlaq, mozaika yapışdırmaq üçün ideal seçimdir. Fiber fasad, fiber mega, fiber white, fiber standart tikintidən ən yaxın dostunuza çevriləcək. Fiber maqnit kimi yapışır. Sən canım mısmırığı sallama. Və dostlarım məni qonaq çağırır, yiyib içməyə çağırır. Gedim oturum onlarla yeyim içimdə. Elə şey yoxdur. Uşaq gecə narahat yatır. Bir saat mən baxacam, bir saat sən baxacaqsan. Növbəli. Uşaq niyə narahat yatır? Çünki altın istadır, nəmişlikdən rahat yata bilmir. Budur, gələ. Predo bezi uşağın altını quru saxlayır, nəm olmur, pişməcə allergiya vermir. Kəndi də satılır, aptekdə də satılır. Yaxşı, get. Gedim. Amma tez gəl. Getdim dostlarımla yiyib içmək. Qurban olasam Predoya. Füşan xanım. Hoş gördük hamınızı, hoş gəlirsiniz. Çox üz istəyirəm. Füşan xanım, çox üz istəyirəm. Stul qarşı gəlmisiniz? Yox. Nə tərsiz, nə edirsiniz? Yadıma salarsız sonra buna gülərəm. Nə qarşısınız? Şeydir, Arda'nın rajdeniyası buradadır. Buradadır, adı sənə qurban olsun. Xoş gəldin, Arda sənsən gözəl bala. Bu, of of, kömür kimi yanıram, marzu oxuyan Gülşən deyilmi? Sənə indi bir dənə qoyacağım, kömür kimi qaralasın, dayan. Əzlərim. Xala kimindir, xala. Yaxşı. Bir dən görmürüm. Yaşqa görə danış. Nə tərsiz, Gülşən xanım? Mənə bax. Tərsiz Gülşən xanım. Kimdir bu? Bu, haradan tapın zamanı? Azdı, müğənid dana, bunun qəşəng belə çoxlu kütləsi var. Yaxşıdır. Ay Gülşən xanım, deyirəm, oxumaqdan qabaq bir oturub, bizlə bir çörək yərdiniz. Yox, qardaş. Çörək kəsərdiniz. Təzə operasiyadan çıxmışam, yara belə təzədir, partiv eləyər burada, sən Allah. Bir ətəkdə pul tökmüşəm. Ona görə, bəcə elə, oxsaq elə, hər şey oradan başlasın, elə yaxşı olur. Onda, yəqin siz elə dik yatarsınız, yoxsa nətər? Yox, qardaş, mən elə bir yan pörtü yatıram. Yan pörtü? Yan pörtü. Onda bir gözə bir mahnı gəlsin, ona sonra davam edin. Axşamınız xeyir, əzizlərim. Xoş gördük hər birinizi. Bugün bir dəqiqə, mehman qardaşımız da alqışlar, mehman qardaşımız da canımızdır. Çox universal bir qardaşdır, maşallah. Midən deyirsən, midən girir, ləyadan deyirsən, ləyadan girir. Deməli, əzizlərim, bugün biz Arda balamızın ad günə yığmışıq. Mən buradan götür-gəl restoranının adından və özüm Gülşən Köhnə Günəşlinin adından Arda balamızı təbrik eləyirəm. Ona uzun ömrü, can sağlığı arzu eləyirəm. Elə buradaykən hamınıza dəvət edirəm bu məclisdə ki, yığışaqın ortalığa, oynaşaqın da. Gəlin, gəlin, qorxmayın. Qəşəb bir mahnı ilə də zövqünüzü oxşayacağım bu saat. Hə, hə, mehman universal nə? Hə, hə, hə. Uçak çak geleceğim geldi sen, senden ayrı bir hesap.
vardı ne bir? Ne olur bakın. Ay kardeş ağzın suyunu sil. Yakanı silen ne olur be? Sen ne gayrısın he burada? Ben sırf takıldı onun şeydi. Ben burada şov gösteririm. Ne olur yalnız düşünsün arkamda. Ne olur be koy şovsuna göster şimdi he. Ay hanım, ay anam, ay bacım. Bu uşak kimin uşağıdır? Bizim uşağımızdır. Bu ne diye bu kamera çeken arkasınca o şunur taşıyan kimi düşüp arkamıza bayakta. Ay uşak hanım niye sevdaşırsınız? Şimdi bu al cümle meclis siz, siz okursunuz biz de oynuyoruz. Tabii biz ne kardık şimdi? Ha, saçlı kovap çelak gitsadırım. Bir şey mi olur? Ben burada şov gösteririm. Ben bir sanatçıyım. Koyup geleceğim meclisinizi, buradaki sönecek meclisiniz. Ya. Dedin ha, adam kim oynaşak oynaşak da ha bu. Sana dedim çağır. Ne lazım? Neye lazımdı bu? Lazımdı mı bu? Elçin. Gel otur. Ay oynuyoruz da ne günü değil mi? Görürüm oynamak mı? Gel otur görürüm. Arda. Aynen. Arda gel otur çöreği ye. Yemem. Ad günü başlayandan hele bir tike çöreği yemem sen. Ad günü indi geçeyleşti. Yemem abi yapsın. Yeri, yeri maman çağırı, yeri. Yok. Ac karnına müğenni dalıyca düşme, ağzı ayırıp bakırsan. Gel otur yemeği ye. Siz deysen. He, hanımlar, cənablar, bacılar ve kişiler. İstəyirəm ki, bir geçişek mahnı da oxuyum. Hanımlar düşün de ortalığa, ellerinizi bırakmışsınız yiyəsiz, düşüblər arxamca. Adam olun da. Düşün burada geçeyir oynaşağın. Eğlenceli anlarımız devam edir. Hanımlar hamınızı meclise davet edirəm. Gəlin, gəlin. Bəs, otaçağız. Bura qalıb. Getdi mehman. Az şimdi çektirmişim, bilmiyorsan bu ahırdan atıyor. Ben... Ne olur be? Ben burada senet gösteririm, ben burada şov gösteririm, ben burada içimi töhürüm. Ne düşmüşsün Erkan'ca ya, ne olur be? Ooo, kadın mı görmemişsiniz? Ooo... Rüşak Hanım, niye sevdaşırsınız? O hızlı biz de oynuyoruz da, araba burada hiç kimse bakan olmadı. Ooo, oynuyorsunuz adam kim oynuyor da? Ben oynuyorum, böyle böyle düşmüşsün. Ne olur be? Han oğlu, o dönene popstar, bu dönene popstar. Ben popstar diyorum, popstarım. Dünyaviyim hemen. O boydan Rihanna, o Hindistan'da gitti, toyda oynadı. Hiç ona öyle böyle bakan olmadı. Ne ol be? Evet, bu kankarası sabah lazımdı öldü. Öyle bu uşak kimindi? Bizim uşağımızdı. Açan fırranım elinde zupaçiska dayanıp. Neyi gözlüyor bu? Nerede bu uşağın məqsədi? Arda! Ay balam, ay uşaq! Ba, ba, ba! Ha, ba! Cüp, püs! Mənə bak, uşaq qalıb burada öz başına, sən də düşmüşsən müğənni dalıyca. Elçin, bayaqdan elə bilsən görmürəm. Yüz, yüz, yüz. Nədə pullu çıxmışsan burada? Az müğənni oxuyanda pul verməyirlərmi? Pul verirəm, dönə. Pullusan da sən, hə? Bə pullusan bir həftədir sənə deyirəm ki, mənə 100 manat ver, gedim qaşlarımı düzəldim. Deyirsən pulum yoxdur. Qaşa bax, Xruşovka pləkanına oxşuyur. Azma belə xoşdur. Xoşdur? Alnımın ortasından öpmək istəyir, tutuzdura bilmirsən, ortaq aradır. Az bir tər tutuzduracam da nə bu? Nə olub, Şakir? Nə olub ki? Nə olub? Nə olub ki? Sənə soruşam, nə olub? Nə olub, hə? Nə olub? Lazım onda heç qalxıb oynamırsan, hə? Deyirsən, atam rəhmətə gedir, ayıq el obadan, hə? İndi nə olub heç, yerində oturmursan, hə? Nə olub ki, qızı görən kimi, qızışın çıxmışsan ortalığa, meydana? O bu da sənədə dədə mi qalar? O sənədin qabanda dədə də özməzsə.
Ne anam oynadım da ne anam? Ne tenna kardım he? Ne tenna kardım? Uşaqlarının toyunda kol kaldırıp oynamadın he? Elden obadan ayıftı. Atam rahmete gidip. El mene ne diyer? Bayağıdan dıngıl dıngıl o yana dıngıl bırcıda bırcıda bu yana bırcıda bırcıda bu yana. Ne olur kız gördün sen? Ha sen ha? Sevin de bu geldi benim kırışığımı açtı. He öyle öyle. Yaxşı. Ben indiye gibi 1000 tane toya gideceğim. Bundan başka benim kırışığımı açan olmaz. Laf yaxşı. Günden böyle daha toyada senden oynayacağım da Sevin. Ahil oldu ki prosta. Toy bu böyük senede olan müğannin oxusun. He öyle. Düşen hanım, görürüm, məclis de tam o değil. Bence bir nesal, bir avaz nesal bir okuyasınız. Darıxırsınız mı? Bəli. Darıxırsınız mı? Elə darıxırıq, elə darıxırıq. Yığa bizi başıma. Ben... Oxu yığ bizi başıma. Deyirəm ki, müğannin var, oxuyu qabağa gedirsən, dala gedirsən. Ay uşaq, otur uşaq yerində. Bak. Mən, əziz bacılar və kişilər, mən belə təklif eləyirəm ki, biz qəşəh bir tortu yandıraq. Arda balamız üçün qəşəh Rajdeni mahnısını oxuyaq. Hə, nə olar? Qəşəh bir dənə Happy New Year mahnısı gedər burada. Oxuyaq, balamızı da təbrik eləyək. Sio. Yox, gəlin. Hə. Başladıq. Yığışın bura bacılar və kişilər. Gəlin bari, gəlin. Gəlin, gəlin, gəlin. Happy bayayaz deyək toyoya. Happy bayayaz deyək toyoya. Ne olur be, bu karışka kiminle cumuşmuşsunuz üstüme, he? Ne olur, dedim tortun etrafına yığışın, Mehmet Ravmanya yığışmışsınız. Ne olur karışka kimi daraşıbsınız? Kadın mı görmüyorsunuz, sənətçi mi görmüyorsunuz? Ben burada içimi töhürəm, sənət göstərirəm. Ne olur be? Elə bir balası ye, qoyuv qabağına darınlayır bizi kanka. Elə şey mi olar? Mən təklif eləyirəm ki, şamlarımız da yoxdur. Bəli. Olmasın. 5'den 1'e kadar sayaq. Ne? 50'den sayın da, 50'den sayın Gülşah Hanım. Hamımız gözləyir, 50'den sayın. Sayaq ve Arda balamızı təbrik edək sonunda. Ben. Getdi. Ben. 5. 5. 5. 4. 4. 3. 3. 2. 1. Bir. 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 Ne olur be? Ne olur be? Happy birthday to you. Happy birthday to you. Happy birthday. Happy birthday. Əzizlərim, mənim canlarım, ciyərlərim. Deyirəm ki, hamımız ayaq üstə olmuşkən, bəlkə bir dənə mahnı oxuyağın, oynaşağın. Nə deyirsiniz? Necə təhlifdir? Siz nətər deyirsə eləyin. Mənsin yersiz sizsiniz. Hə. Sən oxuyursan, Mehman... arvad bizi axşam evdə oxudacaq amma zadim. Ay mənə deyirsən, topuğun qırılsın, topuğun qırılsın. Topuqların yer görmür oynamaqdan, topuğun yer görmür. Azmına topuq dözür. Hə, dözməz. Dözməz, topuq dözməz. Təkür üçün hamınız burada qəşşək şov olacaq.
Ondan utanırsan hiç olmasın ha. Ne oldu? Çeleğini de kabağa verip ne hale baksan ha? Sen senetin büyüktün, ben sana böyle hürmetim var. Senetçiye hürmet eləmək lazımdır. Ben bu boyda burada enerji töhürəm. Neyse, size hoş istirahatlar. Məncə, məclisimiz elə burada bitsə yaxşıdır, yoxsa qan düşəcək. Yaxşı deyir. Sağ olun, özünüzə yaxşı baxın. Sən də özünə yaxşı bax. Sən məndən narahat olma. Güzgüdə, güzgüdə bax özünə yaxşı. Gedim mən yola salım qızın əsini. Mən də yola salım. Mən də yola salım, mən də yola. Ay, patır. Ay, patır. Ay, patır. Ay, patır. Ay, patır. Uzun zamandır tum bazarında özünə məxsus keyfiyyəti və ləzzəti ilə seçilən Çiko günə baxan tumları və çərəzləri daha yeni bir məhsulu sizlərə təqdim edib. Sarı qablaşdırmalı qara ildırım tumları. Dostlar, bu tum görünüşünə və növünə görə ən əsas da iriliyinə, dadına görə çox fərqlidir. Kərim tum marketlərində var, tövsiyə edirik sizlərə. Xüsusi sponsorumuz Bizondur. Yeni Bizon White Diamond qarşınızdadır. İstənilən fəsildə zövqünüzü oxşayacaq Bizon White Diamond'un dadına baxın və ləzzətini hiss edin. Sənə demədim gələndə çay al. Ürəyim, almışam da beta. Bildim, böyük kutulu çay demişdi. Ürəyim, bu betanın böyüklüyü, kiçiliyi, kutusu, onun fərqi yoxdur. Əsas odur ki, çəkisi ağırdır. Axı, başqa çaylar. Ha? Gördün? Doğrudan ağırdır ya. Kişimin başı işləyir də. Sağ ol. İndi bildim başım işləyir. Əmin oldum. Xanım, salam. Deməli, istədim 5 adına maşınlanım, xanım. İş qurum, pul qazanımda. Narahat olmayın, Uber və Yango'nun rəsmi partnyoru olan Soundride Parkının sahibkarlara xüsusi bir təklifi var. Belə ki, siz maşınlarınızı bizim parka qoşmağınız kifayətdir. Avtomobillərinizə GPS quraşdırılacaq, avtomobillər reklamla təmin olunacaq, avtoparkınıza xüsusi dispetçilər xidmət göstərəcək, sürücülərinizin balansında olan məbləğləri müqaviləyə əsasən 7-24 bir kliklə əldə edə bilərsiniz. Müqavilə zəhmət olmasa? Alo, ha qaqa, ha, ha. Yadımda durum ama olursa bir tane dört göz şey dedik, sağ sattık. Daylatarsan. Ha. Yok, gör ne dedim, mamaoğlu. Daylatarsan. Ha, telefonla danışırız. Ha, mamaoğlu, gör ne dedim. Ne tersen dayı. Ha, bildim, daha yaxşı da, bildim, daha yaxşı da, bildim. Yaxşı oğlum, ben dedim de işitirim burada. Eşsen mi? Gör ne dedim ama o, ya o sağ, o dört gözü, sağ o kim nese deyirse, kim nereye spudometre onu dala çekilir? A 90 90 için 4 gözü de öneter çekilebilir. O eşsem ama o sen o 4 gözlüsen senin pahalılığını seçen çoktu. Diyorlar ama ona bak Rafik 4 göz sürür. Özün tut da özün tut. Bu dakika 4 gözü her oğul sürmür amam oğul. Her ona kaka. Ay yo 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 sen narahatçılığın varsa problem yoktu. Sana gelirim. Geçen Rafiz'in yanında onun diagnostikası var. Yokla da orada abi. Sen bana inanmırsan mama oğlu, ben sana deyirəm ki 93'ün 4 gözüdür, bu 3000 gedə bilməz. Yok, gedir ki deyirəm, ama oğlu, durun ben sana aldatma. Ay, sen ağlın bize getmesin, ey Almanlar veresi, bet saç sür, o bizi çöreğe de maşınla gedirir. Ha, get Rufus'un yanına, get Rufus'un yanına. Oldu, oldu. Adamsan, adam balıksan ha. Alo. Rufus senin yanına gelir Zeynel. O şu 93'ün, ha 4 gözüdür. Dersen ki 3000 gedirdi. Ha o 6 milyon yarım gedirdi. Ha onun burası sevmiş hem de. Ha burası. Ha. Hadi davay. Sen kartını atmazsa 200 mat atacağım. Davay, davay. Ha oldu, davay. Yaxşıdır, yaxşıdır. Bana bak, bunun buralarını elini vurma ha. Vuran kimin batığı içeri girer, değil mi? Değil mi? Şöyle de değil mi? Sağ ol bana bak. Narahat olma. Ha. Sağ ol ben maşın dedim, dedim bak onu aşağıya atların yanında onu şekildim sen. Çektin onu? Hamsı çekmişim ben, narahat olma. Ha, hamsını da kaçak geyd eləmişim, narahat olma. Yerəsdə de saytı ağır. Hamsını da saytı dedim beni gözlə de. Demedin axı. Dedim, dedim beni gözlə. Demedin axı. Ne dedim ben? Demedin. Yaşırıyorum. Yerleştirdim sen mi? Hamsını yerleştirmişim ha, daha. Dedin ki şu servis maşınları, kulluk olunur. Onlar hamsını dedim sen? Yok. Onlar demiştin ki dayı. Benim yadımdan çıkmıyor. Ben başka şeyler yazmışım. Ve dayı. Ha, dayı. Baş oğlu, beni çerretme de baş oğlu.
Qələt eləmədim, o sahə rayondan gətdim, dedim ki, başım nədir? Dedi, bunda yanında, bunda yanında fırrat da, başımı yiyirsən axı. Nə qeyd eləmsən, nə deyəmsən? Başqa şeylər qeyd eləmsəm ki, müştəri tez çıxsın. Ola bilsin, sadə zəhk gəldi. Yazmışam ki, da, eşdirsən, böyük hərflərlə yazmışam. Yazmışam ki, maşın 110-u çıxdı, rol əsir. 100-ə, 14 litr yağ yeyir. Bir də balaca yerdə qraska var, onu da qeydirəm, sən yalan sormayaq da. Elə bil ki, sıflaşdı o damı. Qraskaranıb. Bunların üçün qeyd eləmişəm. Sənin başın işləyir. Sən kim deyib ki, sən onları qeyd elə? Sən onu kim deyib? Başın da belə... Müşkət yorsan sən, bu nədir papa, bu nə papaqdır? Sən kim deyib onları? Mən sənə dedim ki, bir dənə deyən servis maşını qulluq olunub, yəsindən alın, vəssalam. Sən dedim, onu yerləşdir, gətir mən özümü yerləşdirəcəm də. Demədim, onu dənə ki, yəsindən sonra yəsindən alınıb da. Mən onu nətər satım orada? Və sən bana demədin ki, yəsin maşın aşağında içində ölüb. Ay, yaxşı, eşidib edək gəyirlər. Eşidib edək gəyirlər. Buna bax, samanı nəyə qoymuşsan başına? Bu samanı nəyə qoymuşsan? Onu çıxar saatdan. O saatdan. VIP-yə qoymuşam, iyi. Ya çıxar da onu sahibdən, samanı yığışdır başından, çıxar da onu. Müştəri gəlir, keç bir tərəfə. Müştəri gəlir, keç bir tərəfə. Ay, köç bir tərəfə, ay, bu olamayız. Köç burdadır bu. Salam mələkim. Salam mələkim. Nətəşə əsəlka. Qəşəng. Sağ ol, sağ ol. Qəşəng. Sağ ol, salam mələkim. Nətəşə. Hələ. Tanışıq bununla. Bilmirəm, bəlkə maşını almışsan, hə, birdənkidən? Yox, məsələsi maşınları məsələsi. Nə deyir? Nə deyirsən? Yox, məsələsi maşınları məsələsi məsələsi. Nədir, hə, bu? Hə? Qarqa. Qarqa de. Bu, səni bildim maşın satsan, bu qarqadalı satır, ana, bu. Hə, qarqadalı satır bu. Yer, otur. Yer, oyun. Yordan çay get. Yer. Qarqa. Bir qırışqa itlər kimi başını nə? Yel deyirsən. Yel git, dedim otur. Gedirəm, gəl. Ha? Gedirəm. Hadi gəl. Gedirəm. Nə gəl? Gedirəm. Gedirəm da, gedirəm. Ağızla deyiləndə getmirsən, getmək lazımdır. Gedirəm. Hə. Aha, qal. Aha. Bu maşın neçəyə deyirsən, qara? Çək gün, qara. Bir dənə qarnımı çək. Çeşqanı deyirsən, aqsaqqa. Ha, ha. Aqsaqqa, gəl, sən buna maşın demə. Mama oğlu, sən gəl buna maşın demə. Nə deyəm, amma? Sən mədə görüm, sənin ovla aran nətərdir? Ovla nə əla, belə qışda da gedirəm. Ged onda tüfəngini, götürcə bu ceyranı ovla. Ovla bu ceyranı, bunun duruşu, duruş ceyrandır. Sən canım. Duruşa bax. Ha? Elə bir ot duyur, bax, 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 bax. Sən canına bax. Var beləsi, ola bilməz. Bu haniyə ot duyur, ot var orada. Hədə elə yoxdur, yəni başım oğlumdan çəkirəm də, səndən də şeydən. Ha. Yəni... Bu maşın başqa maşındır. Qəşək. Hə, bu, yəni... Bu... Mənim duruşum qəşəkdir, onun duruşu. Bu nə duruşdur, hə? Nədir, hə? Mənə bax, qaraçılım, mostun qalsın sən, nə olursun? Bunu sən verək bizim diagnostikaya burada. Bir dənə bunu yağmaya salsalar, bunu düzəldə gələr. Bunu bir dənə parçalar yağmaya, bir dənə salsalar. Həy, dəymə, bir dənə gözümün ağzına qalsın. Duruşum da bir dənə gözümün ağzına qalsın. Bir dənə, bir dənə. Qardaşım, bir dənə xaç edin. Bu, bu, bu. Bir dənə atabala, sən nə deyirsən, bir dənə danış görür, nə deyirsən. Həfəm də qiymətini özürə şəriksin. Sən elə bir təkəri bıraxır, ya bunu. Nə yaxşı, hə? Sən üçün maşını alırım, iki küsəm. Bu neçə deyirsən, qardaş? Asa qalın. Axır, ya, axır. Ya, ya, mən... Yərə dayə qəşəng onun qiymətindir, hə? Mən, mənim üçün ayıb olar ki, mən özümdən böyük adama qiymət deyim. Sağ ol. Mən ömür boyu aqsaqqala qiymət deməmişəm. Sağ ol. Aqsaqqal çıxardıb qoyu vara, demişəm ki, sür get. Demişəm, qoyu vara çıxış et. Söh. Canım üçün, nol yedə olub aqsaqqalını dağın ki, qoyan bir anzad, çıxardıb 22 min qoyu çıxıb gedir. Yəni. Nol yedi, hə? Nol yedi, amma nol yedi də nol yedi də. Nol yedi də nol yedidir. O nol yedi... Sən mahniyə xod verirsən, eşsə, quruş deyir belə-belə, dızı-dızı-dızı deyir. Doğrudan deyirsən. Bəs əlaqələndirmişəm də, arda da onu deyir. Nə tərdir bu maşın? Asakal, mən sana qiymət deməyəcəm. Nə tərdir, bəyərin səhət alsın bu canı. Asakal, nə tərdir, doldu, 11 minə, 10 min 5-də doldu, gedə başı gedə alaq. Bad. Yox.
Ben bunu... buna dedim əmlərimi oxşa, bu gelip biblərini oxşuyor. Həmşə kim lazım? Həmşə mənim oxşa, əmlərimi oxşa, buna da ki... Cəbəri, yaxsaqa, sən cəbəri, çək cəbəri, sən... Bir kəl yok edeyim, bir kəl yok. Gör, nətərsə bunu götürək. Beyirəmiyim. Hə, bax, Asakal, gör nə deyirəm. Mən səhə buradan pul istəmirəm. Bu maşınla mənim əhdim olub. Əhdim olub, demişəm ki, mən oğlum universitetə girsin, bu maşından xeyir tutmayacam. Əhdimə bax mənim. Bu mənim əhdimdir. Halal ol. Bundan mən heç də tutmayacam. Bunun elə bir ikinə ki, pulun üstündən mənim də çörək pulu var rəssalam. Çörək pulu. Daha bir dəqiq olar sən. Hə? Asakal, sən bir dəqiq olar. Hə? İş məndədir, narator, öyrəmişəm. Deyirəm. Bunun qiyməti ha. 9000 ha. 40 qəpik. 9000 40 nədir? 9000 var. Az saman, gəl keç bura. Doğursan, üstünə. Sən dedin ki, elə elə ki, maat çörək pulu satsın, düzdür. Mən də dedim, 9000, o 40 qəpik də bizim çörək pulumuz. 40 qəpiyə çörək var. Ano 40 qəpiyə çörək. Bəs o çörəyin arasına kalpaza da qoyaq da. Qoyaq hə. Lülə də qoyaq da. Qoyaq hə. Burasdan oğlan gələcək çörəyin arasına katlet. Deyəsən dayım, o katlet çörəyi al. Katlet. Hədə onda sonra götür. Yaxşı. Daha da çayda dur. Sən necə bunu çıxırsan? Dur, bağlı çayda dur. Sən qızınla gəlmişsən, qardaş baxın. Mən evdən çıxanda dedim, ay oğul, geyin gedək. Hə. İndi bu qız geyinib oğlum paltarını tutamıram, mən nə deyəm? Hələ sözüm biləsən, sözüm biləsən. Nə varsa, nə deyirsən? Daha evdən... Asakal, gör nə deyirəm. Mən oğlum. Tamam, tamam, tamam. Oğlum. Hələ seçirəm, gözləmə işləyəm. Asakal, sən uçar başını bırak, Cəbər. Sən Cəbər. Asakal, bu maşın elə maşındır ki, sən təsəvvür edin, bunun yiyəsi ayaqqabı ilə maşına oturmuyor. Bu. Böyründə şəpit olub. Ayaqqabını soyun qoyub, ayaqqabını soyunub qoyunub, şəpitdən oturub. Arxada oturan arvatlar baxımla oturub. Bir dənə arvat bunun baba, bu qapısını açmıyıb. Niyə? Dırnağı ilə cızırlar deyin. O qədər titiz yəsi var, almanını bildin. O qədər titiz yəsi. Bax, hansı arvadın dırnağıma deyib ki, get metro ilə. Get avtobusla. O qədər titiz adam da. Yaşay. Çox. Yəni, ona görə də bu əsr məsləhətli maşın. İndi bildim, ey, sən bunu bir dənə... Qaraldırsan bunu. Təbizləyirəm də bu. Ay, yüz yüktün, ha. Gedirəm. Bac ol. Yüz yüktün, ha. Yüz yüktün, ha. Eləyirəm. Ha başım. Bak. Tam onu bir tane o yeşun kıymetini daha yedirin. Bayağı da 10 defa soğuşmuşam. Yani Asakal, ben yeşun yedirin, ben özümden böyle kıymet demerim. Aha. Asakal, ben özümden böyle... Bu benim özümü sürdüğüm maşımdır. Yani evet. Bunu defalarla bana deyirler ki, bunun meselesinde verma demişim yok. Bu benim ailem maşınım. Ben ailemi de aparırım ona. Ben burası gördüm ki... Dik, sonra çıkışı verir misin? Burası, ben gördüm ki, sen oğlunun gözü tutup, ona göre deyirim ki, biz... Müəyyən bir şeyinə şey deyəcəyik, gedəsən. Rahatlayacaqsan. Ondan narahat olma. Əla. İş məndədir, rahatlamaq məndədir. Mən eləyəcəm ki, sən özün də rahat olasın. Bəli. Hə, narahat ol. Gözləyək, görək nə olur. Baxa deyək, baxa deyək. Hə? Nə deyək? Tələk. Sən bana demədin ki, sənin öz ailəcə Range Rover'in var. Yəni o tərifdir də bayaqdan, düzdür. Derdin ki, evdəkəri aparıram, gətirirəm, nə bilim, elə bir ikinci evdir. O ki, qaldı bu maşının yanındadır, derdin ki, birini tapsaydı, sırıyardı, gedərdi. Bu maşından, bu maşın deyirdinsə, mən bir... Ha, yer üçün getdin, ha, bala. Nə istəyəm mənə? Asaman, asaman. Nə varsa? Yox, narahat olma. Yəni, bu elə maşın üçün. Sən onun başını elə dartdın, elə bir taxıl sahəsində asteroid düşdü. Mamor, yəni bu elə bir maşındır ki, sən, bu tam başqa bir maşındır. Tam bahadır. Bahadır. Ha? Bahadır. Abi, hə, qiymət deməmişəm. Nədir bahadır? Bu eşidir bizi. Hə, eşidir, bu nağlı özündədir. Yəni bu elə maşındır ki, mamor. Bentley onun yanından geçsin, sönüb ayaq ki, buna maşındır. Sən zarif. Bu elə maşındır. Sən zarif. Sən təsəvvür elə də, yəni bunun nə... Hə, sökənmə də, qardaş. Görsən, mən hələ qoymamışam, kimsə sökənsin, ha. Sən təsəvvür elə, bu elə maşındır. Yaxşı elə. Yəni... Hə, diş söpüdür o. Yəni, bu elə maşındır. İndi mən, yenə deyirəm, mən buna demirəm ki,
Bak deyirəm ki 15.500, 15.300, o 300 lirədə mən qiymət öldürmək üçün deyərlər, elə deyirlər. Mən birbaşa deyirəm 15 ver götür. Ya baxım, bir kuruq baxım. Yəni, buyur. Gəl bəri baxaq, gəl bəri görüm. Gəl bəri görüm, gəl baxaq görüm, aklım cəbə baxaq görüm. Baxın, baxın, saatlarda doldu. 10.000 nəzər doldu saatlarda. 11 min, 10.000 doldu. Hə, yox, hə. Hə, ama dedim, anladılar, sən anla. Ama gəl, Belə gəl dayı. Bax bunu axtarsan var ha. 10.000-ə də tapa bilərsən. Görən deyirsən. Uzağa getməyə ehtiyac yoxdur. Gəl bura sən aparım o servisi. Gəl görəm, görüm harda. Gedək. Gözə mən də gedirəm. Gedək hamımız, gedək. Hamımız gedək, hamımız gedək. Hamımız. Asamam. Asamam. Ola da ola. Qopana bana. Hacı oğlum. Başım şişir olan... dayı, başım şişir. Papağımı deyir. Bununla olan qalan nağıl da papağın içində getdi. Mən də satıram da dayı. Mən də satıram da. Köməy eləyirəm da. Sağ deyən oğlum maşınsan. Yo. Sənin işin adı nədir burada? Təkə qaraltmaq. Git qaraltda. Git qaraltda. Qaraldıram. Nə deyirsən? Bax nə deyirəm, mama oğlum. Yəni mən yenə deyirəm, ey ağsaqqal. Mən sənə burada qiymət demədim. Hə. Qiymət deyən zəlil olsun. Mən burada qiymət deməmişəm. Hə. Qiymət sənə burada artıq üstü qiymətkan bu sabaha salama çıxmasın. Niyə? Əgər orada mən, əgər ələvə şişitmə mənim qiymətim varsa, bunu Babək prospektində KAMAZ aparsın. Hə. Əgər mənim burada ələm var. Geç. Bu maşından da sən tapa bilərsən, 5 minə də tapa bilərsən. Ay sağ ol. 10 minə də tapa, bundan tapa bilməzsən. Ama mən bu, bu başqa şeydir. Bu Ceyrandır. Sən zəhmət. Bu, mən. Bunu apar meşəyə qoy, balalasın. Bu? Bu. Sən bununla, bunun kimi, eyni belə maşını 15 min mamı olub, hər gəl. Gönə deyin. Bağ deyin, bağ deyin. Bağ deyin. Bu uşaqla sənlə. Sən bundan, sən bundan. Başqa bir dənəsin. Tap, beləsin. 15 minə tap, gəl mən sənə 10 min verirəm. Bir anda baxım, şəng. Nə tapıram? Nə tapıram? Dərə salona dəyib gəlirəm. Bax, 10 minimi alacağım aday. Sənin payına 10 minimi verməyəliyim. Nə tapıram, nə day? Tip. Bunu da bir yerə bağlayayım, gəlirəm. Sən zəl dəymə, şah, dəymə. Nə deyirsən? Bağladın. Rayondakı ulaq ilə bunu istəyik. Şahına işini yox. Yenə də, Asakal, yenə də fikirləşsə, mən bunu 15 deyirəm. Bəs sonra. Mən fikirləşsə... Son qərarımı verirəm, bir dəqiq. Bəs, fikirləşirəm. Hapına, satırka verir o. Nə verir? Orta. Ay, orta. Ay, başqa. Ay, başqa. Mən oğlu. Sağ ol. Dəyəcək, yaxşı kredi tapmışsan. Nə kredi tapmışam, sata bilmirəm ki. Amerikadan maşınlar gətirirlər, ha. Onlar bir tərəfdən, bac oğlu bir tərəfdən. Maşını satan bıraq. Sən bacın oğlundan bir dərətdən, ha. Sən satan bıraq olmuş. Boğuldu, boğuldu. Boğuldu. Kim ha? Boğuldu. Su ver, ola, su ver. Su ver. Al, iç, al, iç. Bax da, nə düğün düşüb orada. Sən o pişirdən deyə mırıllaşırsan. Çöz otan sözü, çöz otan. Ay bacım. Gəlin, gəlin, məlim. Bir dənə siz yenə də baxın. Baxın, gəlin. Gəl baxalım. Bu nədir ya? Bu nə dayanmışdı ya? Bir dənə, görün. Baxdın, halın yoxdur. Öz sən mən, görün. Bu uşaq bura biraz ayıqdır. Bu ayıqdır. Bu. Amma axsaqqal 15 minə mən onu şey deyəyim də. O, ondadır. Onu hazırlamışam ya onu. Bildiyin, o böyle döyür, şey döyür. Bu dıskanı belə döyür, döyür gidir, döyür gidir, döyür gidir. Nağaraq, dana nağaraq, nağaraq. O sazanı götürmək lazımdır. Elə. Hə, sən eşsən. Yaxınlaş, yaxınlaş. Demək ki, mən alıram bunu 15 minə. Bildiğin şeyle şeyle mi Allah? Ha, hiç problem yoktu. Hayırlı diyeceğim. Behruz abi, yeterse lan Behruz abi. Ha, Behruz abi diyor, başına durum, okşadımsan sen beni. Bu senin şerin diyor, bu salonda. Benle niye diyorsun ki bu abi? Sen aparıp kafelerin birinde hazırlayamam ha. Yer gedir o sen. Mənə deyirdilər, mənə deyirdilər ki,
Verəcəm, yadadır, mən sənə deyirdim ki, sən nə vaxtsa pul alsan, məni tanımayasın. Gördün, indi məni tanımadın. Ay başına dönüm, oxşadırsan, niyə mən Bəhruzan zat deyiləm? Uşaq gəldi. Ha, nə axtarsan sən? Nə axtarsan sən? Oraya görürüm, ha? Neçəyədi maşın, neçəyədi? Yo, qardaş, bunlar alır, aqsaqqal şeyrifdir, o götürür, ey, mamoğlu, sən narahat olma. Mən bir söz deyəm, mən başına dönürüm, mən qiymətini soruşuram da. Qiymətini bilibsə o. Aqsaqqalla belə 15-də qalmışıq. Aha. Bu 15 deyirəm, indi aqsaqqal öldü, məsli burada ölünəsi maşındır. Belə aqsaqqalın özləri dedir. Qardaş, sən zarafat edirsən. Mən səni birinci dəfə də görürəm, mən səninlə nədən zarafat edirəm. Mən buna 15 min verirəm. Satıldı. 15 min bu dəqiqə çayət verir. Satıldı, mən burada qeyd edirəm bunu. 15 min çayət verir. 15 min burada. Lan sən maşın satırsan. Deyirəm, müqavilə də imzalasın, geçsin. Asa qaldı. Hələ, hələ varsan. Varsan, bayağı da mən nə varam burada. Başına dönüm, maşın alırıq de. Maşın 15 minə deyir alırıq. Ben mənimle al torpaq almaz, mən de başına gəlmişəm de. Ne ağırsan? Sen ne ağırsan? Sen bir dakika dayan da. Sen pulun puldu, benim pulun puldu öyle. Senden kabak gelmişim. Aksakal çok fikirləşir, ben dedim ben ağırım. Ben aksakalın işim ama sokulcan onun ağzından. Başı oğlum ben ne vaxt gelmişim? Yok, sen geldin aksakal. Ondan kabak gelmişim. Ha, sen geldin. Maşın benimdi. Sen onunla qardaş bağışla. Ya ya, çünkü bu aqsaqqal geldi senden əvvəl. Mən götürürdüm. Ya ya, sen halallıq, mən sen bilsen mən halallıqla gedərdim. Sen 55 yaşın var, Rəhta, sen Türkiye'ye giden baktın da. Ne arasın sen? Kimden Türkiye'ye gidiyorsun? Sen Türkiye'ye gidiyorsun değil mi benim gözümün kafamda? Ama gör, o bir şansın çıkarsın, deyiz ne falan çıkarsın, kokudan seni ben sanırım sana. Bırak sen geçsin, deyiz ne sen, uzun ne sen tanıdın, oldu mu? Hümdü ne şimdi, şey koy geçsin. Büyük birbisine neten okşadı bu. Emirlerim, oxşa məni, oxşa, bununla danışır. Mama, ne deyirsən, sən uşaqla... Mən alacağım, mən alacağım. Gəlmişəm qabaq, nə qədər verir o? O 15-ə götürür. 16 min verirəm. 16 min yerini, xeyr, təbəssümün, təbəssümün. Sən qabağımda at oynadı, sənə. Sizsiz təbəssüm. Bəli, təbəssüm mənəm. Təbəssümün qabağımda at oynadı, sənə. Yooo. 16 min yerini verirəm, hoca olur. Sən var, abi. 16 min. Sən onu məhv elədin. Əlbəttə məhv elədin. Sən onu sübut elədin ki, sənin məndən pulun çox ola bilər. Əlbəttə. Amma sənin pulun olmadı. Başın qədürüm, 16 min verməyin. 17 min verirəm. İmzalayın, zəhmət olmasa satıldı. Bir dəqiqə, qardaş, pulu sayım da. Satıldı, zəhmət olmasa. Satıldı da. 17 min nəqd sahib verirəm. Ha, nə var? Can edirəm. O uşaq bayaq normal adam idi. Mənə bax görmə. Ayğın. Ged gedən ramaşka gülünə oxşayır, hə o. Nə edirsən? Satıram lan. Ha, sən satırsan, sən işinin adı nədir? Təkər qaraltma. Nə təkərimi qaraltdı, ha? Ya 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 ya. Bahad, əmi Bahad. Bahad atıyor. Sen narahat olma da. Şahsan uşaq yerində otur. Otur uşaq yerində. Sen ne seversen kardeş? 17 veririm ben. Aksaqqal. Ha. Ya aksaqqal gör ne diyor. Bildim. Bak. Sen gör. Bak bu var ha. Ha. Bu deli demek istedi ki bu maşını bu oğlan sürəcək. Bəli. Daha... Bu onu demek istedi. Yani bu demek istedi ki bunu ben sürüp seni yandırır taşacağım ha. Kim ha? Bu sadi. Təbəssümü. Sen təbəssümü sındıra bilməzsən. Təbəssüm çıxardar pulu çırpar buradan sənə sürəcək. Çırpar ne de 100 lira da ben çalırsam. Alırsın. Alırsın. İkirim mi? İrim mi? İkirim mi? İrim mi? Bu başını daha sürəcək. Hayır olsun. Öpürəm. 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 Süper. Dayan, girin mi? Ay, ilk efendi sana oğlum olduğuma göre utanırım ben. Sen ne kaçırsın? Niye? Sen dişi it gibi zincirliysen ben utanmıram. Tırkan birbirine çok iyi. Asakal. Dayanlaşın. Daha götürün. Götürün. Hayırlı olsun. Satma emmi. Bahadı satma emmi. Bahadı satma emmi. Bunun duruşun zadın da biraz pul kaçtı. Ha. Ha, onun duruşunu da görsün. Şey, bunu ha. Ha. Bunu alın. Götürün zadını çıkın. Götür. Ver valla. Kes oradan zadını götürün. Ver valla. Buna bak. Geber. Zadını götür. Gel otur arkada. Ben o maşına binmeyeceğim. Neden binmeyeceğim? Bunu götürsün. Ben geç maşına. Bahadı. Geç maşına. Başına bak, deyiləndir. Bəh, bəh, buna bak. Zat niye veri getdi? Ha, bura zeytət o. Hələ müvəqqəti qabaq-qabağa sürmə. Ha. Daldana sürmüşsün. Sən mənim qanım qaraldı. Bacaqlı öpürəm. Yanır tökülür o. Nə yandın, nə yandın ha? Ne gələ hələ belə? Əxeyli olsun. Keç belədən, bir qoyaca təpəngə keçirəm. Xeyr olsun, xeyr olsun.
Ha, gel bakayım otururum. Sen oradan ver. Allah, Allah, verim aç aç aç. Al hele de. Verme, Allah. Verme, verme. Al. Verme o da, verme o da. Bir teker ben garazıyım. Allah, Allah. Al apar aç aç aç. Verme. Ha, ben teker garazıyım. Ben gidip teker garazıyım. Maaş istiyorum. Ha, koy işimizi gör et. Hep oğlum. Koy işimizi gör et. Hep oğlum. Ben lağat, ben yine... Ben lağat içi, ben lağat içi, ben lağat içi. Berzam, sen daim olsun iyi. He, yeşe kişi seni boşuna görmüş. Böyüf, böyüf sen ama ağırlanmış. Salam derim ben tanımışsın damat içinde. Ha, 9000 TL bu maşından 11000 kıyır tuttu. Ben şükür ediyorum, 10000'i bari. Ya şuan yaman tuttu, yaman. Zor oldu. Hadi şalama yürüme. Yaman. Düş kalama yürüme. Emi. Düş kalama yürüme gel. Maşın motoru kaynattı. Kaynattı maşın motoru. O ne maşında he? O ne maşında hiç pazardan çıkamadık hiç öyle. Maşın pır eledi söndü. İçeri kapkara tüsü göz görmür he bacoğlu. O ne maşında he? Sen bana da görün. Yok bir tane görün. 20 aldım maşın motoru kaynattı. Sen bir tane görün. Sen bana da görün mama oğlum. Maşını çıkarttın iyi ola. Babeş'e çıkarttın ha. Üzerini yandırdın yandırmadın. Ne yandırdım? Üzeri. Yandırmalıydım. Ama o göze geldi de ama. Maşın 3570 maşındı. O diye birden bırak. Göze getirdi. Göze üzeriye gül. Ha dedim bir yere üzeri götürün. dedim bir tane üzeri. Sen girin bir maçta pul verdi. Bir manat üzeriye üreye gel. Gel yana, gel yana, yana. Sen geri git o tarafa. Gel gel bir de üzeri yandı. Gel yana yapar alıyorum. Üç kabakma bir de üzeri yandı. Bu maşın. Aykın. Bu nefes kurtardı. Aykın maşın. Aynen. Sponsorumuz Darenka. Təmiz havada, gözəl təbiət qoynunda ərsəyə gələn süt, keyfiyyətli un və kənd yumurtasının qarışımından mükəmməl dad yarandı. Bu ləzzət süfrələrin və gündəlik həyatımızın ləzzət təamına çevrildi. Uşaqdan böyüyə hamının tamından doymadığı, damaqda dad qoyan Darenka. Unuda bilməyəcəyiniz dad. Sponsorumuz Şərq Bazarı möhtəşəm loteriya keçirir. Qızıl Al Dubai Uç loteriyası. Şərq Bazarında fəaliyyət göstərən zərgərlik dükkanlarında 15 fevral və 20 mart tarixində hər bir 500 AZN və artıq dəyərindəki ziyniyyət əşyasını alan hər kəs loteriya biletinə sahib olacaq. Qalib isə Dubai'ya 2 nəfərlik səyahət turu qazanacaq. Qalibin adı və loteriya nəticəsi canlı yayın vasitəsilə Şərq Bazarının Instagram səhifəsində paylaşılacaq. Daha ətraflı məlumat üçün Şərq Bazarında yerləşən dükkanlara yaxınlaşa və ya Instagram səhifəsini əldə edə bilərsiniz. Salam mələkim. Salam mələkim. Salam mələkim. Usta, bəli. Sən mənim bağımdakı hovuz düzəldirsən. Deyirəm birdən onun o mozaikaları qoparayım. Qardaşım, narahat olma. Ha. Sənin bağında tikinti, təmir işlərini hamısını fiberlə görmüşəm. Doğrudan. Bax, mozaikaların fiberlə yapışır. Nə danışırsan? Kafil metlağın fiberlə yapışır. Ağlayın fiberlə yapışır. Özə fiber elə şeydir ki, maqnet kimidir. Yapışdı qopur. Nə vaxt lazım olsa qulluğunda. Öpürəm. Sponsorumuz xanımlarımızın evdə ən yaxın dostu olan Quicks əşyalarıdır. Quicks əşyalarını ölkəmizin bütün bölgələrində elektron məhsullar satılan mağazalarından, həmçinin ofisat mağazalar şəbəkəsində əldə edə bilərsiniz. Quicks əşyaları, evimin əşyaları. Bu çikodur. Bəli. Qara ildırım. İri dənəli, duzlu, ləzzətli. Deyir, bu bütün dükkanlarda var. Var. Doğrudan. Sənə demədim, gələndə çay al. Ürəyim, almışam da beta. Bildim, böyük qutulu çay demişdi. Ürəyim, bu betanın böyüklüyü, kiçiliyi, qutusu olan fərqi yoxdur. Əsas odur ki, çəkisi ağırdır. Axı, başqa çaylar. Ha? Gördün? Doğrudan ağırdır ya. Ha. Kişimin başı işləyir də. Sağ ol. İndi bildim, başım işləyir. Əmin oldum. Və beləmişə dostlar, gəldik bu dəfə də komedi xanamızın sonluğuna. Əziz tamaşaçılar, sağ olun, sağollaşırıq sizlərlə. Gələn komedi xanada görüşmək ümidi ilə. Salamat qalın.